Rəşadətli ordumuz Azərbaycan əsgərlərinin gücünü bütün dünyaya göstərdi. Minimum itki ilə maksimum nəticənin əldə edilməsi isə dünya hərb tarixində az sayda təsadüf olunan məqamdır. Bunu Ali Başkomandanın rəhbərliyi ilə Azərbaycan ordusu bacardı. Böyük vətən müharibəsində Azərbaycanın minimal itki ilə maksimum nəticə əldə etdiyi artıq etiraf olub və olunur. Prezident İlham Əliyevin də çıxışlarında dəfələrlə vurğuladığı kimi bizim dünya çapına çıxarılacaq güclü ordumuz var. Azərbaycan güclü dövlətdir və Azərbaycanın güclü ordusu var. Müharibə şəraitində yaşayan bir dövlət olaraq ordu sıralarımız və texnikamız daim yenilənir, müasir standartlara uyğunlaşdırılır. Qələbəmiz məhz bu inkişafın məntiqi nəticəsidir. Azərbaycan ordusunun silahlanması, eləcə də bu 2000-ci illərdən başlayaraq müdafiə xərclərinin artırılması, yeni silah və texnikaların alınması imkanlarına hesabına bu təmin olundu. Bir də xüsusilə qeyd etmək istəyirik, pilotsuz uçuş aparatları idarə olunan dəyəklikli tank əleyhinə raket komplekslərinin idarə olunan raketlərin və məhz bu yüksək dəyəklikli silahların tətbiqi sayəsində düşmənin nəinki döyüş xəttində, eləcə də cəbhənin dərinliyində çoxsaylı kolonları məhv edildi. Amma bu möhtəşəm qələbəni təkcə hərbi texniki imkanların ayağına yazmaq düzgün olmazdı. Azərbaycan əskəri taktiki gedişləri ilə də bir nümunə oldu. Rəşadətli Azərbaycan ordusu düşməni bütün istiqamətlərdə geri çəkilməyə və sonda danışıqlar masasına oturmağa məcbur etdi. Nə qədər müasir texnikaların, silahların əldə edilməsinə baxmayaraq döyüşlərdə aparıcı faktor insandır. Yəni artıq müasir texnikalar, texnologiyalar çıxdıqca mürəkkəb texnologiyalardır və bunu idarə edən beyinlər lazımdır. Və bu Azərbaycan artıq bu beyinlərə sahibdir, özünün milli zabit kadrlarına sahibdir və bu zabit kadrlar həmin o texnikaları, texnologiyaları, silahları idarə edirlər. Şuşa uğrunda döyüşlər də göstərdi ki, Azərbaycan ordusu illərdir boş dayanmayıb. Bunun sübutu kimi yüksək səviyyəli təlimlər keçərək Şuşa kimi mürəkkəb təbiətə malik şəhərin alınmasını göstərmək kifayətdir. Minimum itki ilə maksimum nəticə əldə etməsi Azərbaycan ordusunun gücünü bütün dünyaya çılpaqlığı ilə göstərdi. Yaşasın Azərbaycan əskəri. Kamal Hüseynli, İsa İsmailov, Space.